السلام عليكم. منزرة دي منزرة durduğum səhv etmirəmsə zeyni aldadır, səhv etmirəmsə inşallah ölkəni dəqiqləşdirəndə yazacam inşallah buranın adını. Üstə bir dənə bu mənzərədə bu hissə hündür durduğum dağ. Durduğum yer. Buradan kəpizə açılan mənzərə. Möhtəşəm də mənzərəni görür. Baba ikisi qaşqar dağlarıdır. Sarı çöməksiz. İki deyil orada. Qurbağaların səsinə. Maşallah qurbağa var ya orada göldə.